mən gəlirəm, mən gəlirəm, xoş gəlirəm. Salamlayıram, salamlayıram, xoş gəlmişsiniz, xoş gəlmişsiniz bizim Şahmar Salman YouTube kanalının canlı yayımına. Canlı yayım yox, canlı video çəkilişə xoş gəlmişsiniz. Hörmətli, dəyərli dostlarım, gözəl insanlar, Allah sizləri var eləsin, Allah sizləri bəxtiyar eləsin deyək belə. Bu söz işlədəndə video kəşfətə düşür. Bəli, trend olmasa, heç olmasa kəşfət olaq da. Nə olar ki, kəşfət olaq. Deməli, hörmətli, dəyərli dostlar, Azərbaycanımızın bütün xalqına səmimi qəlbdən salamlarımı, saygılarımı göndərirəm. Belə Azərbaycanımızın hər bir yanında yaşayan azərbaycanlılara ateşli salamlar olsun. Qürbətdə yaşayan azərbaycanlılar, Rusiyada, ən çox da Rusiyada yaşayan azərbaycanlılar, eşq olsun, həqiqətən qəlblər Azərbaycanla döyünə, Rusiyada, Orta Asiya ölkələrində yaşayan türk qardaşlarımız, belə ondan sonra Gürcüstanda, yəni Gürcüstanda, yəni borçalımız, Tiflisimizdə yaşayan, Rustavimizdə yaşayan, bütün azərbaycanlılara ateşli salamlar. Türkiyədə yaşayan türk qardaşlarımız, Güney Azərbaycanda yaşayan güneyli qardaş bacılarımız, ümumilikdə dünyada yaşayan bütün türk bozqurt qardaşlarımıza salam, qardaş bacılarımıza salamlar olsun. Eşq olsun, var olsun, həmişə belə birliyimiz olsun. Amma bu günləri, deməli, iyulun 17-si günü, deməli, Azərbaycan-Gürcüstan sərhədində deməli zəlzələ olubdur. Zəlzələ Qazax, Axsafa, Tovuz, Şəmkir, Gədəbəy, Balakən, Zakatala, Quba, Bağota, Qubada da olubdur zəlzələ. Quba, Gürcüstanda sərhədi yoxdur. Rusiya sərhədində də belə deyək də Dərbəndlə sərhəddə yəni zəlzələ olubdur. Belə deyək də Allah xalqımızı bu təbii fəlakətlərdən də qorusun. Yaman deyirlər, zəlzələ olacaqdır. Vallahi nə deyək. Düzdür, bax, indi bu Güney Azərbaycanımızda olur da, belə deyək də, Türkiyəmizdə olur. İstəsəmiz biz tərəfdə də olmalıdır. Yəni, bu yaxınlarda Lənkəran tərəfdə oldu, belə deyək, Lənkəranda oldu. Cənub şərq, Azərbaycanın cənub şərq hissəsində oldu, belə deyək. Deməli, əzizlərim, gözəl insanlar, Allah xalqımızı, Azərbaycan xalqını bu təbii fəlakətlərdən, düşmənlərdən qorusun, eşq olsun, bozqurt sevərlərə, yaşasın böyük turan birliyi, eşq olsun. Mənim gözəl dostlarım, bax, Şahmar Salman YouTube kanalının canlı yayımını bəyənin. Bax, kart hesabı deyirsiniz, kart hesabı da qoymuşuq kanalımıza. İndi bu videonun üzərində də olacaq kart hesabı. Bəli, bəli, bu kart hesabı videonun üzərində də olacaqdır. Kim istəsə, kimin könlündən nə keçsə, kartında nəsə 5 manat da varsa, 1 manat da varsa, kanalımızın inkişafı üçün. Mən o kartdan pulu çıxardım, nəyəsə xaçdı, aparıb. Nəlim, mən başqa yev içməyə də xaçlayan deyiləm. Nəsə bir kanalımızın inkişafı üçün nəsə eləyək də. Gözəl dostlar, Allah sizləri var eləsin, Allah sizləri bərxudar eləsin. Xoş gəlmişsiniz, hörmətli, dəyərli dostlar. Kimin də nəsə bir reklama, nəyəsə ehtiyacı varsa yenə nömrəmizi də qoyacaq kanalımıza. Bəli, mobil nömrəmizi də qoyacaq. WhatsApp mobil nömrə olacaqdır, belə deyək. Kimin reklama, nəyəsə ehtiyacı varsa problem yoxdur. Müəyyən qədər bir ödəniş olar, reklam eləyərik məsəl üçün. Kimsə ev almaq istəyir, satmaq istəyir, maşın almaq istəyir, satmaq istəyir və s. Bax belə, Allah can sağlığı versin, canınız sağ olsun. Xoş gəlmişsiniz, kanalımız bu günü gündən böyüsün, böyük bir kanal olsun. Təşəkkür edirəm hər birinizə, Allah var eləsin. Mənim gözəl belə dostlarım, bir daha bütün dünyanın hər birində yerində yaşayan azərbaycanlılara
Qalb Azərbaycanla döyünə Azərbaycanlılara salamlar diləyirəm. Canınız sağ olsun. Xoş gəlmisiniz. Şahmar Salman YouTube kanalının canlı yayımlarına və belə paylaşımları bəyənirsiniz. Çox şad oluram.